Temmuz annesiyle hem de çırt çırtla hazırlanır. Mesela payız, yay, qış və yaz fəsillərinə aid təsvirlər var və həmin fəsillərə aid xüsusiyyətlər var ki, şagird onları tapır və yapışdırır. Gördüyünüz kimi yapışqanlıdır. Məsəl üçün, yay dondurma nə zaman yeyilir? Əlbəttə ki, yay fəslində. Yağış nə zaman daha çox yağır? Əlbəttə ki, payız fəslində. Novruz bayramı nə zaman qeyd olunur? Salam, əziz məktəb dostlar və mən izləyən valideynlər. Bugün yeni mövzuya başlamadan və qeyd etmək istəyirəm ki, laminasiya vəsaitlərim haqqında, eyni zamanda ödənişli WhatsApp qruplarım haqqında məlumat əldə etmək istəyirsinizsə, 051-728-9543 nömrəsinə yaza bilərsiniz. Ödənişli WhatsApp qruplarım 1-ci, 2-ci, 4-cü və məktəbə hazırlıq siniflərini əhatə edir. Laminasiya vəsaitlərim isə üzərində yazılıb silinə bilən, uzun müddət istifadə edilə bilən əlverişli vəsaitlərdir. Məktəbə hazırlıq siniflərində istifadə edib üstünlüklərini görəcəksiniz. İndi isə sizə məktəbə hazırlıq qrupu haqqında məlumat vermək istəyirəm. Məktəbə hazırlıq qrupunda, yəni WhatsApp qrupunda nələr paylaşılacaq? Hər gün, yəni həftənin 5 günü Azərbaycan dilindən iş vərəqləri, testlər, riyaziyyatdan tapşırıqlar, hər gün, yəni həftənin 5 günü həm Azərbaycandan, həm də riyaziyyatdan, məntiqdən iş vərəqləri paylaşılacaq. Hər gün mövzulara uyğun PowerPoint proqramında hazırlanmış slaydlar, dərslər, yəni hansı günün mövzusu hansıdırsa, həmin mövzuya aid hər gün PowerPoint proqramında hazır slaydlar paylaşılacaq. Sınaqlar, diplomlar, tərifnamələr, xüsusi günlər, bayramlar üçün açıqçalar, divar yazıları, bayram günləri üçün əyləncəli oyunlar paylaşılacaq. Uşaqlar, tülkü nə edir? Şəkil çəkir. Sizcə, ümumiyyətlə, tülkü hardadır burada? Hansı şəhər təsvir edilib? Bəli, tülkü Bakıdadır. Yəni, Bakı şəhərindədir. Hardan bildik? Çünki biz arxada nəyi görürük? Qız qalasını görürük. Uşaqlar, bizim yaşadığımız ölkə necə adlanır? Azərbaycan. Bəs biz sizinlə kimik? Yəni, biz nə sayılırıq? Biz azərbaycanlıyıq. Vətənimiz də Azərbaycan adlanır. Uşaqlar, vətənimizin çoxlu böyük və kiçik şəhərləri var. Bunu keçən dərslərimizdə izah etmişdim. Xəritə üzərində şəhərlərimiz, rayonlarımız haqqında çəkmişdim. Yəni, şəhərlərimizin, rayonlarımızın adını çəkmişdim. Həm də vətənimiz dəniz, çay, dağ, düzənliklərlə əhatəlidir. Uşaqlar, mən indi özümün yaşadığım şəhər deyirəm. Ola bilər siz də Bakıda yaşayırsınız və ya da ki, hansısa bir rayonda yaşayırsınız ya şəhərdə, fərq yoxdur. İndi mən öz yaşadığım şəhər deyirəm ki, mən Bakı şəhərində yaşayıram. Bakı Azərbaycanın paytaxtıdır. Baxın, tülkü də gəlib Bakıya gəzməyə. Bakı Xəzər dənizinin sahilində yerləşir. Bakının çox gözəl bulvarı var. Hər gün orada yüzlərlə insan istirahat edir. Bakıda əsas nəqliyyat növlərindən biri də metrodur. Metro insanları mənzil başına sürətlə çatdırır. Qız qalası Bakının tarixi abidələrindən biridir. İçəri şəhər isə Bakının qədim hissəsidir. Uşaqlar, Qız qalası içəri şəhərdə yerləşir. Teleqüllə Bakının ən hündür yerində yerləşir. Şəhərimizdə uşaqlar, sizin ən çox nə xoşunuza gəlir? Siz ən çox harda gəzinti etməkdən xoşlanırsınız, yəni xoşunuz gəlir? Deməli, uşaqlar, biz bildik ki, Azərbaycanın paytaxtı Bakı şəhərdir. Paytaxt uşaqlar nə deməkdir? Yəni, ölkənin bütün ən vacib qurumları, idarələri Bakı şəhərində yerləşir. Və Bakı da Azərbaycanın paytaxtıdır. Uşaqlar, baxın, teleqüllə budur. Teleqüllə nədir uşaqlar? Teleqüllə, televiziya qülləsi deməkdir. Uşaqlar, teleqüllə televiziya ötürücü mərkəzinin, televiziya və radio yayım ötürücülərinin ötürücü antenaları
quraşdırılmış yüksək güllədir. Yəni, mən sizi belə başa salım ki, radio və televiziya proqramlarına baxmağımız, dinləməyimiz üçün teleqüllə vacibdir. Yəni, bizim televizorda, televiziyada baxdığımız verdişlərin yayımlana bilməsi üçün teleqüllə çox vacib rol oynayır. Uşaqlar, həmçinin Bakının yeni simvollarından biri də, baxın, bu üç alov qülləsidir. Bu üç binada alov qüllələri adlanır. Və uşaqlar, Bakı Xəzər dənizinin sahilində yerləşir. Baxın, burada İçəri şəhər təsvir olunub. Və İçəri şəhərin içində görürsünüz, Qız qalası var. Bakıda hansı abidələri tanıyırsınız? Artıq uşaqlar, biz bu haqda danışdıq. Elə ən böyük abidələrimizdən biri Qız qalasıdır. Şəhərdə hara dincəlmək olar? Bəli uşaqlar, dəniz kənarı bulvarda dincəlmək insanlara xoş olur. Hansı nəqliyyat vasitələrini tanıyırsan? Uşaqlar, insanlar bir yerdən digər yerə getmək üçün müxtəlif nəqliyyat vasitələrindən istifadə edirlər. Maşından, taksi, daha da taksidən, avtobusdan, metrodan və bütün bu nəqliyyat vasitələri də Bakının müxtəlif yerlərində mövcuddur. Uşaqlar, indi isə səhifə 19-a baxaq. Tikililəri rənglə, onların fərqini söylə. Uşaqlar, baxın, bu təsvir Atəşşah məbədidir. Bu isə alov qüllələridir. Atəşşah məbədi Suraxanda yerləşir. Baxın, bu məbədin adı alov evi və ya alov yeri anlam mənasını verir. Uşaqlar, bu isə alov qüllələridir. Alov qüllələri kompleksi Bakının ən hündür binasıdır. Hündürlüyü 190 metrdir. Bu binanın möhtəşəm mənzərəsi var. Həmçinin gözəl xarici görünüşü var. Birinci güllə 39 mərtəbədən, ikinci güllə 37 mərtəbədən, üçüncü güllə isə 34 mərtəbədən ibarətdir. Bu alov qüllələrinin əsas rəngləri Azərbaycan bayrağının rənglərini əhatə edir. Göy, qırmızı, yaşıl. Bu rəngləri, bu rənglər gecənin qaranlığında daha da füsunkar görünür. Siz də bu abidənin təsvirinə internetdə baxaraq uşaqlar valideynlərinizin köməyi ilə rəngləyə bilərsiniz. Daha sonra tapşırıq 4-ə baxaq. Şirvanşahlar sarayından Qız qalasına gedən yolu tap. Uşaqlar, baxın, bu Şirvanşahlar sarayıdır. Və Şirvanşahlar sarayından biz gəlməliyik Qız qalasına. Və gəlin görək. Doğrumu gəlirik. Gedirik və bu şəkildə Qız qalasına çatdıq. Uşaqlar, indi isə sizə